Dəyərli dinləyicilər, mən Əsəvi müəllim sizlərə test bankındakı bəzi sualların, seçilmiş sualların izahını təqdim edəcəm. Məlumdur ki, test bankındakı birinci mövzu natural ədədlər mövzudur. Natural ədədlər mövzusundan birinci sualımız belədir. 38.050-də neçə yüzlük var? Biz bilirik ki, ədədlər mərtəbəsində sağdan sola başlayaraq təhlil, onlu, yüzlü, minli, 10.000, 100.000 və s. şəklində sıralanır. Əgər bu qaydanı biz burada tətbiq etsək, görək ki, 0 burada olar təklik, 5 olar onluq, 0 isə olar yüzlük. Bizdən yüzlük soruşulduğuna görə, deməli, yüzlük gördük ki, ikinci 0-ın üzərinə düşür, deməli, 0-dan sağdakıları atırıq. Deməli, verilmiş ədəddə 380 ədəd yüzlük var. Bu nə deməkdir? O deməkdir ki, 380 ədədini 100-ə vurub, üzərinə 60 ədədi gəlsə, alaq ki, 38.000 üstəgəlinsin 50 bərabərdir 38.050 alınar. Deməli, doğru variant Y variantı 380 olacaq. Digər sualımız belədir. Ədədlərdən 2-yə və 3-ə bölünəni göstərin. Məlumdur ki, ədədin 2-yə bölünməsi üçün sonuncu rəqəm cüt ədəd olmalıdır. Deməli, A variantındakı ədəd bu şərti ödəmir. Və eyni zamanda ədədin 3-yə bölünməsi üçün rəqəmləri cəmi 3-yə bölünməlidir. Əgər B variantındakı ədədin rəqəmləri cəmi tapsaq görək ki, 16 edər. C variantındakı ədədin rəqəmləri cəmi 16 edər. D variantındakı ədədin rəqəmləri cəmi 24 edər. Y variantındakı ədədin cəmi isə, ədədlərin cəmi isə, rəqəmlərin cəmi isə, deməli, 10 edər. Buradan görünür ki, D variantındakı ədədin rəqəmləri cəmi, yəni 24 3-ə tam bölünür. Deməli, 24 3-ə tam bölündüyünə görə və eyni zamanda sonuncu rəqəm cüt ədəd olduğuna görə doğru variant D variantı olacaq. Digər sualımız belədir. A və B sadə ədədlər olarsa, əbub AB-ni tapın. Biz bilirik ki, yalnız 2-yə və 1-ə bölünən ədədlərə sadə ədədlər deyilir. Ən kiçik sadə natural ədəd 2-dir. Sadə ədədlərin ortaq bölənləri, yəni əbobu 1-ə bərabərdir, əkobi isə onların hasilinə bərabərdir. Bizdən də əbob soruşulduğuna görə, deməli, doğru variant B variantı 1 olacaq. Digər sualımız belədir. A ədədi B-nin böləni olarsa, əkob AB-ni tapan. A ədədi B-nin böləni. Yəni, B bölünsün A. Dəyərli dinləyicilər, biz bilirik ki, əgər bir ədəd digər bir ədədin bölənidirsə, onda bu ədədlərin əkobu bölünənə, əbobu isə bölənə bərabər olmalıdır. Misaldan deyilir ki, A ədədi, misalda deyilir ki, A ədədi B-nin bölənidir. Deməli, A burada bölən, B isə bölünəndir. Qaydaya görə, bölünən deməli, verilmiş ədədlərin əkobuna, bölən isə verilmiş ədədlərin əbobuna bərabər olmalıdır. Bizdən də əkob soruşulduğuna görə, deməli, əkob olacaq bölünən, yəni C variantına verilmiş B variantı. Digər sualımız belədir. A və B qarşılıqlı sadə ədədlər olarsa, əkob AB-ni tapın. Biz bilirik ki, qarşılıqlı sadə ədədlər o ədədlərə deyilir ki, ortaq bölənləri vahidə, yəni 1-ə bərabər olsun. Məsələn, 8 və 25. 10 və 11, 13 və 17 və s. və ilə. Deməli, yadda saxlamaq lazımdır ki, əgər ədədlər qarşılıqlı sadə ədədlərdirsə, onda bu ədədlərin əkobu onların hasilinə, əbobu isə vahidə, yəni 1-ə bərabər olmalıdır. Bizdən əkob soruşulduğuna görə, deməli, bu ədədlərin əkobu olacaq A vurulsun B. Doğru variant D variantı olacaq. Digər sualımız belədir. Təkliflərdən hansı doğrudur? A variantı. 2 tək ədədin hasili cüt ədəddir. Yoxlayaq. 3 vur 5 bərabərdir 15. Deməli, bu yanlış cavabdır. B variantı. Tək ədədlə cüt ədədin hasili tək ədəddir. Cavabın 3 vur 4 bərabərdir 12. Deməli, hasil cüt ədəd verir, ancaq bizdə deyilir tək ədəddir. Deməli, bu yanlışdır. C variantı. 2 sadə ədədin hasili sadə ədəddir. Cavabın 3 vur 7 bərabərdir 21. Bu isə yanlışdır, çünki mürəkkəb ədəd verir, hər zaman sadə ədəd vermir. D variantı, sadə ədədlər mürəkkəb ədədin hasili sadə ədəddir. Misal üçün, 3 vur 4 bərabərdir 12. 12 mürəkkəb ədəd olduğuna görə
D variantında yanlışdır. E variantı tək ədədlə cüt ədədin cəmi tək ədəddir. Məsəl üçün 3 üstə gəlinsin 7 bərabərdir 10-a. 10 cüt ədəd olduğuna görə bizdən də deməli tək ədədlə cüt ədədin cəmi, yəni 3 plus 4 bərabərdir 7 tək ədəd olduğuna görə doğru variant Y variantı olacaq. Digər sualımız belədir. Bölən 4 olarsa alına bilən qalıqların cəmini tapın. Dəyərli dinləyicilər, biz bilirik ki, əgər bölən əgər x-dirsə, deməli qalıqlar x-dən kiçik ədədlər olmalıdır. Bizə deyilir ki, bölən 4 olarsa, deməli bölən 4-dürsə, deməli qalıqlar 4-dən kiçik ədədlər olmalıdır. Yəni qalıqlar bərabər olacaq 3, 2, 1 və 0. Bizdən də həmin qalıqların cəmi soruşulduğuna görə bərabərdir 6 almış olarıq. Deməli, doğru variant Y variantı 6 olacaq. Digər sualımız belədir. Ədədinin neçə sadə böləni var? Əvvəlcə nə edirik? Əvvəlcə verilmiş 8 ədədini sadə vuruqların hasili şəklində göstərək. Deməli, 2 vurulsun. 8 yazırıq. 2 vur 2 vurulsun 2 şəklində. 1 də vurulsun 7 şəklində. O da bərabərdir. 2 üstü 1, 2, 3, 4 vurulsun 7. Dəyərli dinləyicilər, sadə bölən dedikdə məlumdur ki, hər bir sadə vuruqdan bir dənə götürmək lazımdır. Buradan isə görünür ki, həmin ədəddə 2 dənə sadə vuruq var. 2 və 7. Doğru variant A variantı 2 olacaq. Digər sualımız belədir. 14-də böldükdə qalığı 12 olan ədəd hansıdır? 556-nı bölürük 14-də, 3 dəfə 42, 13, 136-da 9 dəfə, 126, qalıq 10. Bu yanlışdır, çünki qalıq 12 olan olmalıdır. 1680-dən ədədini 14-də bölürük, 1 dəfə 14, 28-də 2 dəfə 28, 0, 0-ı da 12-nin sağına düşürürük, 120 olur. Bu da qalıq 0 oldu, deməli B variantında deyil. 3360-ı bölürük 14-də. 2 dəfə 28, 5, 56-da 4 dəfə 56, qalıq 0, 0-ı 24-ün sağına yazırıq, deməli bu da deyil. 446-nı bölürük 14-də. 3 dəfə 42, 26-da 1 dəfə 14, qalıq 12. Bizdən də qalıq 12 soruşulduğuna görə, deməli doğru variant D variantı olacaq. Digər sualımız belədir. 2, 23, 29, 46, 101, 119, 122 ədədlərindən neçəsi sadədir? Biz bilirik ki, yalnız özünə və 1-ə bölünən ədədlərə sadə ədədlər deyilir. 2 burada yalnız özünə və 1-ə bölünür, ona görə sadə ədəddir. 23 yalnız özünə və 1-ə bölünür. 29 yalnız özünə və 1-ə bölünür. 46 özündən və 1-dən başqa 2 və 23-ə bölünür. Ona görə bu sadə ədəd deyil. 101 yalnız özünə və 1-ə bölünür. Sadə ədəddir. Sadə ədəddir. 119 sadə ədəd deyil. Çünki 7-yə də bölünür, 17-yə də bölünür, 1-ə də bölünür və 119-a da bölünür. 122 buradan görünür ki, 2-yə də bölünür, 61-ə də bölünür, özünə də bölünür və 1-ə də bölünür. Ona görə də bu da sadə ədəd deyil. Deməli, sadə ədədlərin sayı 1, 2, 3, 4 dənədir. Doğru variant A variantı olacaq. Digər sualımız belədir. Ədədi 19-a böldükdə natamam qismətdə 3, qalıqda isə 14 alınır. Bu ədədi tapın. Biz bilirik ki, bölünən bərabərdir. Bölən, yəni 19, vurulsun natamam qismət üzərinə gəlinsin. Qalıq olmalıdır. Bərabərdir 57 üstə gəlinsin 14, bərabərdir 71-ə. Deməli, ədədimiz 71-ə bərabərdir. Doğru variant D variantı olacaq. Digər sualımız belədir. 8-24 parçasında 12 ədədi ilə qarşılıqlı sadə olan ədədlərin sayını tapın. 12 ədədi hansı ədədlərə bölünür? 1-ə, 2-yə, 3-ə, 4-ə, 6-yə və 12-yə. Deməli, biz 8-24 parçasında elə ədədlər götürməliyik ki, o ədədlər 2-yə, 3-ə, 4-ə, 6-yə və 12-yə bölünməsin. Yalnız 12 ilə orta böləni 1-ə bərabər olsun. 8 ola bilməz, 9 ola bilməz, 3-ə bölünür, 10 ola bilməz, 11
Demək, buradan görünür ki, sadə ədədə götürmək lazımdır. 11, 13, 17, 19 və 23. Bizdən də bu ədədlərin cəmi soruşulduğuna görə yazırıq 11 plus 13 plus 17 plus 19 plus 23 bərabərdir. 11 ilə 19-un cəmi 30, 13 ilə 17-nin cəmi 30 edər. 30 üstə gəlinsin 30, üstə gəlinsin 23 bərabərdir 83 edər. Və doğru variant B variantında göstərilmiş ədədə bərabər olacaq. Digər sualımız belədir. Ədədlərdən hansı 9-a qalıqsız bölünür? Biz bilirik ki, rəqəmləri cəmi 9-a bölünür. Ədədlər 9-a bölünür. Birinci ədədin rəqəmləri cəmi 14-dür. 14-dür. Deməli, 9-a bölünmür. B variantında göstərilmiş ədədin rəqəmləri cəmi 6, 10, 15, 21, 28-dir. Deməli, 9-a bölünmür. C variantında göstərilmiş ədədin rəqəmləri cəmi 6, 10, 15, 21, 29. Deməli, bu da 9-a bölünmür. D variantı 14, 19, 23, 26, 3, 29. Deməli, bu da bölünmür 9-a. E variantında göstərilmiş ədədin rəqəmləri cəmi 14, 19, 23, 26, 28, 8, 36. 36 4-ə 9-a bölündüyünə görə, deməli, ədəd özü də 9-a tam olaraq bölünəcək. Digər sualımız belədir. Əbob 126, 588-i tapın. Əvvəlcə sadə vurğularını ayırırıq. 2-ə bölürük 63, 3-ə bölürük 21, 3-ə bölürük 7, 7, 1. 588, 2-ə bölürük 294, 2-ə bölürük 147, 3-ə bölürük 49, 7-yə bölürük 7, 7, 1. Biz bilirik ki, əbob ortaq sadə vurğuların hasilidir. Ortaq olanlar 2 və 3, 7 ədədlərindən ibarətdir. Bunların da hasili bərabərdir 42-dir. Doğru variant Y variantı olacaq. Digər sualımız belədir. 60 ədədinin neçə sadə böləni var? 60-ı sadə vurğularına ayırırıq. 30, 2 ayır, 15, 3-ə bölürük 5, 5, 1. Deməli, 60 bərabərdir 2 üstü 2, 3 üstü 1, 5 üstü 1. Biz bilirik ki, sadə bölən dedikdə müxtəlif sadə vurğu nəzərdə tutulur. Buradan görünür ki, 60 ədədinin 3 müxtəlif sadə böləni var. Yəni, 2, 3 və 5 ədədləri. Deməli, cavab olacaq 3 sadə bölən. Yəni, A variantı. Digər sualımız belədir. 420 ədədinin neçə müxtəlif sadə vurğu var? 420-ni sadə ədəd vurğularına ayırırıq. 210, 2-ə bölürük 105, 3-ə bölürük 35, 5-ə bölürük 7, 7, 1. Deməli, 420 bərabərdir 2 üstü 2, 3 üstü 1, 5 üstü 1, 7 üstü 1. Sadə vurğu deyil, müxtəlif sadə vurğu deyildiyinə görə hərəsindən bir dənə götürmək lazımdır. 2, 3, 5, 7. Deməli, buradan görünür ki, 420 ədədinin 4 dənə müxtəlif sadə vurğu və yaxud 4 dənə sadə böləni var. Doğru variant A variantı. Digər sualımız belədir. İfadəsinin qiymətini hesablayın. Nə edirik? Birinci ilə üçüncünü, ikinci ilə dördüncünü qruplaşdırırıq. Əgər birinci ilə üçüncüdən ortaq vurğu olaraq 38-i çıxarsaq mürtəcə xaricinə, alarıq ki, 57 çıxılsın, 37 olar, üzərinə gəlinsin. İkinci ilə dördüncüdən 42-ni çıxarsaq mürtəcə xaricinə, 57 çıxılsın, 37 alınar. Bu da bərabərdir, 38 vurulsun 20, üstə gəlinsin 42 vurulsun 20 olar. Bunların hər birindən 20-ni çıxarsaq mürtəcə xaricinə, 38 üstə gəlinsin, 42 alarıq, o da bərabərdir, 20 vurulsun 80, bərabərdir 1600 olar. Deməli, cavab 1600-ə bərabərdir. Digər sualımız belədir, N-in hansı qiymətlərində əkob N 10 bərabərdir 10 olar. Dəyin ləzlə, verilmiş ədədlərdən, deməli, verilmiş ədədlərin əkobu bu 10-a bərabər olduğuna görə, deməli, N 10-un bölənləri olmalıdır ki, həmin ədədlərin əkobu 10-a, yəni, ədədlərdən ən böyüyünə bərabər olsun. Deməli, 1, 2, 5 və 10 olacaq. Deməli, N-in qiymətləri 1, 2, 5, 10 olacaq. Doğru variant B variantı. Digər sualımız belədir. N-in hansı qiymətlərində əbob N 10 N-ə bərabərdir? Əbob biz bilirik ki, ortaq sadə vurğuların hasilidir. Deməli, N və 10 ədədlərinin əbobu N-ə bərabərdirsə, yenə də N burada
onun sadə bölənlərinə, və yaxud onun natural bölənlərinə bərabər olmalıdır. Deməli, doğru variant 1, 2, 5 və 10 olacaq. Digər sualımız belədir. 14-27 parçasında neçə natural ədəd var? Dəyərli dinləyicilər, biz bilirik ki, AB parçasındakı natural ədədlərin sayını tapmaq üçün B-dən A-nı çıxaraq üzərinə 1 gəlmək lazımdır. AB intervalındakı ədədlərin sayını tapmaq üçün B-dən A-nı çıxaraq almış ədəddən 1-i çıxmaq lazımdır. AB yarım intervalındakı və ya A daxil deyil, B daxildir. Ədədlərin sayını tapmaq üçün B-dən A-nı çıxmaq lazımdır. Verilmiş deməli, ədəd parça şəklində olduğuna görə, deməli, bu ədədlərin sayını tapmaq üçün 27-dən 14-ü çıxıb üzərinə 1 gəlmək lazımdır. 13 üstə gəlinsin, 1 bərabərdir 14 olar. Deməli, 14-27 parçasında ki, natural ədədlərin sayı 14-ə bərabərdir. Doğru variant B variantı, 14 olacaq. Digər sualımız belədir. Vaqifin addı 80 cm, Sabirin addı isə 70 cm-dir. Hansı ən qısa, ən yaxın məsafədə onların hər ikisi tam sayda addım atar? Deməli, bu ən yaxın məsafəni tapmaq üçün nə etmək lazımdır? Verilmiş addımların əkobunu tapmaq lazımdır. Əkob 80-70 bərabərdir. Bunu yazırıq 8x10 kimi. Bunu yazırıq 7x10 kimi. Əkob biz bilirik ki, ortaq olan sadə ruhlarla ortaq olmayan sadə ruhların hasil edir. Ortaq olan 10, ortaq olmayanlar 8-7. O da bərabərdir 560 cm. Deməli, 560 cm-dən bir onlar tam sayda addım atmış olarlar. Doğru variant D variantı 560. Digər sualımız belədir. Ədədinin 15-ə bölünməsindən alınan qalığı tapın. Biz bilirik ki, ədədin 15-ə bölünməsi üçün 3-ə və 5-ə bölünməlidir. Əgər ədəd 3-ə və 5-ə bölünürsə, 15-ə bölünür. Və eyni zamanda görürük ki, 1-dən 10-a kimi ədədlərin hasilində vuruqlardan ikisinin hasili, yəni 3x5 hasil 15 edər. Deməli, vuruqlardan hər hansı biri həmin ədədə bölünürsə, yəni 15-ə bölünürsə, deməli, hasil özü də 15-ə tam olaraq bölünəcək. Deməli, burada qalıq olacaq 0. Üzərinə gəlinsin, 1 15-dən kiçik olduğuna görə 1-in 15-ə bölünməsindən alınan qalıq elə 1-ə bərabər olacaq. Əgər qalıqları cəmləsək, 1 almış olar. Deməli, doğru variant A variantında göstərilmiş ədədir, yəni 1-ə bərabər olacaq. Digər sualımız belədir. A və B natural ədədləri 1-dən böyük qarşılıqlı sadə ədədlərdir. Əkob AB bölünsün, əbob AB nisbətini tapın. Biz bilirik ki, qarşılıqlı sadə ədədlərin əkobu onların hasilinə, əbob isə vahidə, yəni 1-ə bərabərdir. Deməli, əkob AB olacaq A vurulsun B, bölünsün əbob AB isə olacaq 1. O da bərabərdir AB-yə. Doğru variant Y variantı olacaq. Digər sualımız belədir. Ədədlərin neçə cütü qarşılıqlı sadə ədədlərdir? Biz bilirik ki, qarşılıqlı sadə ədədlər o ədədlərə deyilir ki, ortaq bölənləri vahidə bərabər olsun. Əvvəlcə ədədlərdən kiçiyin götürək. Götürək 3-ü. 3 ilə qarşılıqlı sadə olan ədədlər. 3 ilə 4, 3 ilə 8, 3 ilə 13, 3 ilə 26. Sonra götürək 4-ü. 4 ilə qarşılıqlı sadə olan ədədlər. 4 ilə 8 ola bilməz. 4 ilə 3-ü götürmüşük. 4 ilə 13, 4 ilə 26 ola bilməz. Sonra götürək 8-i. 8 ilə qarşılıqlı sadə olan ədədlər. 8 ilə ayağımız 13-dür. Sonra götürək 13-ü. 13 ilə qarşılıqlı sadə olan ədəd yalnız 3, 8 və 4-dür. Bunları isə götürmüşük. Deməli, bu ədədlərin sayı 1, 2, 3, 4, 5, 6 olacaq. Doğru variant Y variantı 6. Digər sualımız belədir. Natural ədədi 16-ya böldükdə qalıqda 15 alınır. Bu ədədi 4-ə böldükdə alınan qalığı tapın. Əvvəlcə nə eləyəm ola? Bu misalı bir neçə üsulundan yazmaq olar. Yazaq birinci üsul. Birinci üsulumuz belədir ki, ədədlərdən ən kiçiyi tapaq. Ən kiçik ədəd. Bərabərdir. Qismət 1 olsun. Onda 16 vurulsun 1, üstə gəlinsin 15, bərabərdir 31 olacaq.
31-i bölürük 4-ə, 7 dəfə 28, qalıq isə 3 olacaq. Doğru variant C variantı 3. İkinci sualımız belədir ki, qalığı birbaşa 4-ə bölürük, yəni 15-i bölürük 4-ə, 3 dəfə qalıq 3. Üçüncü sualımız belədir ki, ədədimiz x olsun, bərabərdir x olsun. Onda x bölünsün 16, qalıqda 15 alınır, tutaq ki, natamam qismət də y-dir. Onda x bərabərdir 16y, üstə gəlinsin 15 olacaq. Əgər bunu biz 4-ə bölsək, onda olaraq ki, 16y plus 15 bölünsün 4 bərabər olar. 16y-i 4-ə bölsək, 4y alarıq. Üzərinə gəlinsin, 15-i 4-ə bölsək, 3 alarıq. Qalıq isə 3 olar. Deməli, hər 3 halda qalıq 3-ə bərabərdir. Yəni, doğru variant C var. Digər sualımız belədir. Fərq azalandan 147 vahid kiçikdir, çıxılanı tapın. Deməli, yazırıq ki, azalan çıxılsın, çıxılan bərabərdir, fərq olsun. Fərq olar. Tutaq ki, azalan A-dır, çıxılan B-dir, fərq isə C-dir. Onda yazaq ki, A çıx B bərabərdir, C olsun. Misalın şərtinə görə, fərq azalandan 147 vahid kiçikdir. Yəni, C bərabərdir, A çıxılsın 147-yə. Əgər C-nin yerinə burada A çıx 147-ni yazsaq, alaraq ki, A çıx B bərabərdir, A çıxılsın 147 olar. A-ları islah etsə, buradan alaraq ki, mənfi B bərabərdir, mənfi 147, B bərabərdir 147 olar. Bizdən də çıxılan soruşulduğuna görə, çıxılanı isə B hərfi ilə işarə etdiyimiz üçün B bərabərdir 147 olar. Deməli, doğru variant C variant olacaq. Digər bir qayda belədir ki, yadda saxlamaq lazımdır ki, fərq azalandan neçə vahid kiçikdirsə, çıxılan həmin ədədə bərabərdir. Misal üçün, imtihanda soruşulsa ki, fərq azalandan 140 vahid kiçikdir, çıxılanı tapın. Deməli, çıxılan olacaq 140 ədədinə bərabər. Digər sualımız belədir. Ədədlər cütündən neçəsi qarşılıqlı sadə ədədlərdən ibarətdir? Biz bilirik ki, qarşılıqlı sadə ədədlər ortaq bölənləri vahidə, yəni 1-ə bərabər olan ədədlərdir. 24 ilə 25 ardıcıl ədədlər olduğuna görə bunlar qarşılıqlı sadə ədədlərdir. 13 sadə ədəd, 16 isə mürəkkəb ədəd olduğuna görə bunların da ortaq böləni yalnız 1-dir. Deməli, bunlar da qarşılıqlı sadə ədədlərdir. 77 və 96. 77 deməli, 7, 11 və 1-ə bölünür. 96 isə 8, 12, 12-nin içərisində 2, 4, 12-nin içərisində 2, 2, 3 və s. və ilaxır. Buradan görünür ki, bunların da ortaq böləni yalnız 1-dir. Deməli, bunlar da qarşılıqlı sadə ədədlərdir. 55 və 66-nın ortaq böləni 1-dən başqa 11-də var. Deməli, bunlar qarşılıqlı sadə ədədlər deyil. 39 və 78 ədədləri 3-ə, ortaq olaraq 13-ə, və 1-ə bölünür. Deməli, bunlarda da 1-dən başqa ortaq bölənlər olduğuna görə, deməli, bunlar da qarşılıqlı sadə ədədlər cütünə daxildir. Deməli, neçə cüt qarşılıqlı sadə ədədlər oldu? 1, 2, 3. Doğru variant A variantı 3 olacaq. Digər sualımız belədir. A-nın hansı qiymətində 5 rəqəmli ədədi 9-a bölünür? Biz bilirik ki, rəqəmləri cəmi 9-a bölünən ədədlər 9-a bölünür. Deməli, 3 üstə gəlinsin 7, üstə gəlinsin 8, plus A, plus 1, cəmi 9-a bölünməlidir. 10, 18, 19, plus A, cəmi 9-a bölünürdü, bölünməlidir. Buradan görünür ki, əgər A-ya 8 qiyməti versək, onda 19 plus 8 bərabərdir 27 olar, 27 də 9-a tam olaraq bölünür. Deməli, A-nın qiyməti 8 olmalıdır ki, ədəd 9-a tam olaraq bölünür. Deməli, doğru variant D variant. Digər sualımız belədir. 4-ə bölünən neçə 2 rəqəmli natural ədəd var? Biz bilirik ki, əgər ardıcıllıqda A1, A2, A3, AN verilərsə, onda say bərabərdir axırıncı ədəd, yəni AN çıxılsın əvvəlinci ədəd,
bölünsün silsilə fərqi, yəni artma miqdarı üstə gəlinsin bir şəklindədir. Bu düstura deyilir əsas say düsturu. Deməli, 4-ə bölünən ən böyük iki rəqəmli ədəd biz bilirik ki, 96-dır, ən kiçiyi 12-dir. 4-ə bölünən deyildiyinə görə, deməli, silsilə fərqi 4-dür, üstə gəlinsin 1. Bərabərdir, 84 bölünsün 4, üstə gəlinsin 1, bərabərdir, 21 üstə gəlinsin 1, bərabərdir, 22 olar. Deməli, 4-ə bölünən iki rəqəmli natural ədədlərin sayı 22-dir. Doğru variant D variantı olacaq. Digər sualımız belədir. Bütün rəqəmləri müxtəlif olan 4 rəqəmli ədədlərdən ən böyük ilə ən kiçiyinin fərqini tapın. Biz bilirik ki, bütün rəqəmləri müxtəlif olan ən böyük 4 rəqəmli ədəd 9876-dır. Ən kiçiyi isə 1023-dür. Bunların da fərqini tapsaq 8853 almış olarıq. Doğru variant A variantı olacaq. Digər sualımız belədir. A ədədi B-nin bölünənidir. A ədədi B-nin bölənidir. Deməli, B bölünsün A şəklindədir. Deməli, A ədədi B ədədinin bölənidirsə, əkob olacaq bölünən, yəni B çıxılsın, əbob isə olacaq bölən, yəni A. Deməli, doğru variant C variantında. Yəni, B çıxılsın A-ya bərabərdir. Digər sualımız belədir. 24-dən böyük olmayan iki rəqəmli ədədlər içərisində 24 ilə qarşılıqlı sayda olan neçə natural ədəd var? Biz bilirik ki, A ədədindən böyük olmayan və A ədədi ilə qarşılıqlı sayda olan ədədlərin sayını tapmaq üçün, deməli, A ədədini sayda vurğularına ayırıb A üstü M, B üstü N, C üstü K şəklində yazaraq A vurulsun, 1 çıxılsın, 1 böl A, vurulsun, 1 çıxılsın, 1 böl C, vurulsun, 1 çıxılsın, 1 böl B düsturundan istifadə etmək olar. Əvvəlcə 24 ədədini qarşı sayda vurğularına ayıraq 12, 2 bölə 6, 2 bölə 3, 3 bölə 1. Demək yazırıq 2 üstü 3 vurulsun, 3 üstü 1 şəklində. A-mız burada verilmiş ədəddir, 24-dür. 1 çıxılsın, 1 bölünsün A-mız 2-dir. Vurulsun, 1 çıxılsın, 1 bölünsün B-miz 3-dür. O da bərabərdir. 24 vurulsun 2-də 1, vurulsun 3-də 2. Bunlar ixtisar gedər, 24 vurulsun 3-də 1 bərabərdir, 8 olar. Deməli, 24-dən böyük olmayan, 24 ilə qarşılıqlı sadə olan ədədlərin sayı 8-dir. Bizdən isə 2 rəqəmli ədədlər içərisində 24 ilə qarşılıqlı sadə olan neçə ədəd var? Bunları soruşur bizdən. Deməli, 24-dən kiçik. Biz tapmalıyıq ki, hansı bir rəqəmli ədədlər, deməli, 24 ilə qarşılıqlı sayıdır. Bu ədədlər hansılardır? Deməli, 1, 5 və 7. Deməli, 8-dən də çıxırıq bu 3 dənəsini, qalır 5 dənə. Deməli, doğru variant D variantı 5 olacaq. Digər sualımız belədir. Təkliflərdən neçəsi doğrudur? 2 tək ədədin hasili tək ədəddir. Misal üçün, 3 vur 5 bərabərdir 15-ə. Deməli, 2 tək ədədin hasil tək ədəd. Deməli, bu doğrudur. 2 tək ədədin cəmi cüt ədəddir. Misal üçün, 3 üstə gəlinsin 5 bərabərdir 8. Bu da doğrudur. Tək ədədlə cüt ədədin cəmi cüt ədəddir. Tək ədədlə cüt ədədin cəmi cüt ədəddir. Deməli, bu yanlışdır. Tək ədədlə cüt ədədin hasili cüt ədəddir. Tək ədədlə cüt ədədin hasili cüt ədəddir. Deməli, bu da doğrudur. 2 tək ədədin nisbəti cüt ədəddir. Deməli, 2 tək ədədin nisbəti, misal üçün, 15 böl 3 bərabərdir 5. Tutaq ki, 18 böl 3, 15, 21 böl 3, belə götürək, 7. Misal üçün, 39 böl 3 bərabərdir 13. Deməli, buradan görünür ki, 2 tək ədədin cəmi nisbəti cüt ədəd ola bilməz. Deməli, bu da yanlışdır. Neçəsi doğru oldu? 1-ci, 2-ci, 4-cü, yəni 3 dənəsi. Doğru variant, Y variantı 3 olacaq.
Digər sualımız belədir. Ədədlərdən hansı 5-ə və 9-a bölünür? Deməli, ədədin 5-ə bölünməsi üçün sonuncu rəqəm 0 və ya 5 olmalıdır. Deməli, A variantında sonuncu rəqəm 4 olduğuna görə bu ədəd ola bilməz. Və eyni zamanda 9-a bölünməsi üçün rəqəmlərin cəmi 9-a bölünməlidir. D variantındakı ədədin rəqəmləri cəmi 16-dır. Deməli, bu yanlışdır. B variantındakı ədədin rəqəmləri cəmi 11, 14, 19-dur. Deməli, bu da yanlışdır. Y variantındakı ədədin rəqəmləri cəmi 3, 9, 12. Bu da yanlışdır. C variantındakı ədədin rəqəmləri cəmi 11, 13, 5, 18-dir. Deməli, doğru variant C variantındakı ədədə bərabər olacaq. Digər sualımız belədir. Əbob 720, 460-ı tapın. Deməli, 720-ni ayırırıq sadə vurğularına. 360, 2-ə bölsək 180, 2-ə bölsək 90, 2-ə bölsək 45, 3-ə bölsək 15, 3-ə bölsək 5, 5, 1. 460-ı sadə vurğularına ayırsaq, 2-yə 230, 2-yə 115, 5-ə 23, 23 sadə ədəddir, 23-ə bölünür, 1. Əbob biz bilirik ki, ortaq vurğuların hasilidir. Ortaq sadə vurğuların hasilidir. 2, 2, 5 bərabərdir 20. Doğru variant C variantı 20 olacaq. Digər sualımız belədir. Əkob 42-68 çıx, əbob 42-68 fərqini tapın. Deməli, 42-ni ayırırıq sadə vurğularına 21, 3-ə bölürük 7, 7, 1. 68, 2-ə bölürük 34, 2-ə bölürük 17, 17, 1. Deməli, əkob ortaq olan və yaxud böyük ədədi götürək, 68, vurulsun kiçiyin böyükdə olmayan vuruğu. Olanın üstündən xətt çəksə, ortaq olmayan vuruğu 3 vur 7 olar. Çıxılsın əbob, yəni əbob ortaq olanlar 2. O da bərabərdir. 68 vurulsun 21, çıx 2. 68-i vururuq 21-ə. 8, 6, 16, 13. 8, 12, 4, 1. Deməli, 1428, bundan da 2-ni çıxsaq, 1426 almış olarıq. Doğru variant, Y variantı olacaq. Digər sualımız belədir. 4 ədədi ilə qarşılıqlı sadə olan ədədləri göstərin. Deməli, 4 ədədi ilə elə ədədləri qarşılaşdırmaq lazımdır ki, onların sadə, onların ortaq vuruqları ancaq 1-ə bərabər olsun. 4 ilə 6-nı götürsək, A variantındakı ortaq vuruq 1-dən başqa 2-də var. Deməli, bu ola bilməz. A variantında ola bilməz. D variantında 6 var, bu da ola bilməz. 8-də var. Deməli, B variantında 2 və 6, 4 ilə qarşılıqlı sadə deyil. Deməli, bunlar da ola bilməz. Y variantında 6 olduğuna görə, 4 ilə 6 qarşılıqlı sadə olmadığına görə bu variant ola bilməz. C variantında 3, 5, 7, 9 ədədlərinin hər birinin 4 ilə ortaq böləni yalnız 1 olduğuna görə, deməli, bunlar qarşılıqlı sadə ədədlər olacaq. Doğru variant C variantı. Ulduz əvəzinə hansı rəqəm yazıldıqda bərabərsizliyi doğru olar? Deməli, baxırıq. Birinci rəqəm 8 eynidir. İkinci rəqəm 8 eynidir. Dördüncü rəqəmlər eynidir. Beşinci rəqəmlər eynidir. Deməli, verilmiş soldakı ədədin sağdakı ədəddən kiçik olması üçün bunun üçüncü rəqəmi, yəni birinci ədədin üçüncü rəqəmi, ikinci ədədin, yəni bərabərsizliyin sağ tərəfindəki ədədin üçüncü rəqəmindən kiçik olmalıdır. Deməli, ulduz kiçik olmalıdır 2-dən. 2-dən kiçik rəqəmlər hansılardır? 0 və 1. Doğru variant B variantı olacaq. Digər sualımız belədir. İfadəsinin qiymətini hesablayın. Deməli, 22 ədədini bölürük 2002-yə. 2202-də 2002 bir dəfə edər. 2002, 0, 0, 2. 2002-yə bölsək, deməli, 2002-də bir dəfə edər. 2002. Burada çıxmalar qoyaq. Deməli, 22022 ədədini 2002 ədədinə bölsək, 11 almış olarıq. Doğru variant A variantı olacaq.
Digər sualımız belədir. Ədədi 7-yə böldükdə qalıq hansı ədəd ola bilməz? Biz bilirik ki, əgər ədəd istənilən bir ədədə bölünürsə, qalıq böləndən kiçik olmalıdır. Demək, ədəd 7-yə bölünürsə, alınan qalıqlar 7-dən kiçik ədədlər olmalıdır. 8 isə 7-dən böyük ədəd olduğuna görə, deməli, bu qalıq kimi verilə bilməz. Doğru variant, Y variantı 8 olacaq. Digər sualımız belədir. Ədədlərdən hansı 9-a bölünür? Biz bilirik ki, 9-a bölünməsi üçün ədədin rəqəmləri cəmi 9-a bölünməlidir. A variantındakı ədədin rəqəmləri cəmi 15, 14 cəmləsək 29 ədəd, deməli bu yanlışdır. B variantındakı rəqəmləri cəmi 13, 14 toplasaq 27 edər. Bu 9-a bölünür, deməli bu ola bilər. C variantına gələk, 14, 28 ədəd 9-a bölünməz. 19, 14 cəmləsək 33 ədəd 9-a bölünməz. 18, 14, 32 bu da 9-a bölünməz. Deməli, doğru variant B variantı olacaq. Digər sualımız belədir. Qismət bölünəndən 7 dəfə kiçikdir, böləni tapın. Deməli, yazırıq A, B, C. Qalıq da 0. Deməli, bölünən bərabərdir. Bölən vurulsun qismət şəklindədir. Biz bilirik ki, bölünəni tapmaq üçün böləni qismətə vurmaq lazımdır. Misalın şərtinə görə qismət, yəni C, bölünəndən, yəni A-dan 7 dəfə kiçikdir. C bərabərdir. A bölünsün 7 olar. Buradan A bərabərdir. 7 C almış olarıq. Əgər bunu gətirib birincidə yerinə yazsaq, onda alaraq ki, 7 C bərabərdir. B vurulsun C olar. Əgər C-ləri ixtisar etsə, B bərabərdir. 7 almış olarıq. Deməli, bölən 7-yə bərabərdir. Doğru variant Y variantı. Yəni, 7 olacaq. Digər sualımız belədir. Ədədləri müəyyən qayda ilə düzülmüşdür. Ulduz işarəsinin yerinə hansı ədəd yazılmalıdır? Əgər ədədlər ardıcıllığına nəzər yetirsək, görərik ki, hər bir ədədi almaq üçün özündən əvvəlki ədədi 3-ə vurmaq lazımdır. 1, 3-ə vursaq 3, 3-ə vursaq 9, 3-ə vursaq 27, 3-ə vursaq 81, 3-ə vursaq 243 almış olarıq. Ulduz işarəsinin yerində 27 olacağına görə, deməli, ulduz işarəsinin yerinə 27 yazmaq lazımdır. Doğru variant C variantı 27 olacaq. Digər sualımız belədir. Ədədinin neçə sadə böləni var? Deməli, yazırıq ki, A bərabərdir. 6-nı yazırıq 2 vurulsun 3 şəklində, 8 yazırıq 2 vur 2 vur 2 şəklində, 35-i yazırıq 5 vurulsun 7 şəklində. O da bərabərdir. 2 üstü 4, 3 üstü 1, 5 üstü 1 və 7 üstü 1. Sadə bölən dedikdə hərəsindən bir dənə götürmək lazımdır. Deməli, 2, 3, 5, 7. Buradan görünür ki, sadə bölənlərin sayı 4-ə bərabərdir. Doğru variant C variantı olacaq. Digər sualımız belədir. M və N tək natural ədədlər olarsa ifadələrdən hansı cüt ədəd olar? Biz bilirik ki, 2 tək ədədin cəmi cüt ədəddir. Deməli, bu cütdür. M cüt ədəddir. 2-yə vursaq cüt edər. N tək ədəddir. Cütlə təkin cəmi tək ədəd. Deməli, bu yanlışdır. M tək ədəddir. N də tək ədəddir. Tək ədədlərin hasili tək ədəd edər. Deməli, B variantı yanlışdır. N-imiz tək ədəddir. Kvadrat tək edər. 2-yə vursaq cüt edər. M tək ədəddir. Cütlə təkin cəmi tək edər. Deməli, bu da yanlışdır. N tək ədəddir. 3-ə vursaq tək ədəd edər. M təkdir. 2-yə vursaq cüt edər. Təklə cütün cəmi isə tək ədəd edər. Deməli, bu da yanlışdır. Doğru variant A variantı olacaq. Digər sualımız belədir. Hasilin 7-yə bölünməsindən alınan qalığı tapın. Əgər ədədlərə fikir versək, görərik ki, bu rəqəmlərin hər biri 7-yə bölünər. Deməli, burada qalıq 6 olar. Digər ədədin də hər bir rəqəm 7-yə bölünər. Sonuncu rəqəm yalnız 7-yə bölünməz. 3 olar. 6-ı 3-ə vursaq 18 edər. 18-i 7-yə bölsək 2 dəfə 14. Qalıq isə 4 olar. Deməli, hasilin 7-yə bölünməsindən alınan qalıq 4-ə bərabər olmalıdır. Doğru variant C variantı 4 olacaq. Digər sualımız belədir. Hasilin 4-ə bölünməsindən alınan qalığı tapın. Biz bilirik ki, 4-ə bölünmə qaydasına görə, əgər ədədin son 2 rəqəmi 0-dırsa və yaxud son 2 rəqəmi 4-ə bölünürsə, ədəd özü 4-ə bölünəcək. Deməli, 43-ü bölürük 4-ə 10 dəfə
40 qalıq 3 edər. 47-ni 4-ə bölsək 11, 44 qalıq 3 edər. Qalıqları bir-birinə vursaq, bərabərdir 9 edər. 9 4-dən böyük olduğuna görə 9-u yenidən 4-ə bölürük. 2 dəfə 8 qalıq 1 olar. Deməli, hasilin 4-ə bölünməsindən alınan qalıq 1-ə bərabər olmalıdır. Doğru variant A variantı 1 olacaq. Digər sualımız belədir. Hasilin 8-ə bölünməsindən alınan qalığı tapın. 8-ə bölünmə qaydasına görə, əgər ədədin son 3 rəqəmi 0-dırsa və ya son 3 rəqəm 8-ə bölünürsə, ədəd özü də 8-ə bölünməlidir. Bu qaydanı tətbiq etsək, 885-i bölsək 8-ə 110 qalıq 5 edər. 882-ni 8-ə bölsək 110 qalıq isə 2 olar. Qalıqların vurulması qaydasına görə 5 vur 2 bərabərdir 10 olar. 18-dən böyük olduğuna görə 10-u yenidən 8-ə bölürük. 1 dəfə 8 qalıq isə 2 alırıq. Deməli, doğru variant C variantı, yəni 2-yə bərabər olacaq. Digər sualımız belədir. Bütün rəqəmləri müxtəlif olan 3 rəqəmli ədədlərdən ən böyük ilə ən kiçiyinin cəmi tapın. Biz bilirik ki, bütün rəqəmləri müxtəlif olan ən böyük, deməli, 3 rəqəmli ədəd 987-dir. Ən kiçiyi isə 102-dir. Bunların da cəmi soruşulur bizdən. 9, 8, 10. Yəni, 1089. Doğru variant D variantı 1089 olacaq. Digər sualımız belədir. Ədədin 30-a bölünməsindən alınan qalığı tapın. Əgər hasilə nəzər yetirsək, görərik ki, 5 ilə 6-nın hasili 30 edər. Vuruqlardan biri 30 olduğuna görə, deməli, hasil 30-a tam bölünər. Hasil 30-a tam bölündüyə görə, burada qalıq 0 olar. 1 30-dan kiçik olduğuna görə, 1-in 30-a bölünməsindən alınan qalıq ilə 1-ə bərabər olar. Əgər qalıqları cəmləsək, 1 almış olarıq. Doğru variant Y variantında göstərilmiş ədədir. Yəni, 1-ə bərabər olacaq. Digər sualımız belədir. X-in yerinə hansı rəqəmi yazdıqda 7 rəqəmli ədədi 9-a tam bölünür. Məlumdur ki, ədədin 9-a bölünməsi üçün verilmiş ədədin rəqəmləri cəmi 9-a bölünməlidir. Əvvəlcə, ədədin rəqəmləri cəmini tapaq. 5 bölüs 3, üstə gəlinsin X, bölüs 8, bölüs 6, üstə gəlinsin X, üstə gəlinsin 3, bölünsün 9. O da bərabərdir. 8, 8, 16, 6, 22, 3, 25, üstə gəlinsin X, X cəmləsək. 2X edər, bölünsün 9-a. Dədiləcəyə, əgər X-in yerinə 1 yazsaq, onda görərik ki, kəsrin sürətində qədər 27 olar, 27 isə 9-a tam bölünər. Deməli, bu ədədin 9-a tam bölünməsi üçün x bərabərdir 1 olmalıdır. Bizdən də x-in qiyməti soruşulduğuna görə doğru variant C variantına bərabər olacaq. Digər sualımız belədir. İfadələrdən hansının qiyməti n-in bütün natural qiymətlərində tək ədəddir? Yada saxlamaq lazımdır ki, n kvadrat plus 1 və n kvadrat minus 1 həm ifadələri n-in müəyyən qiymətlərində həm tək ədəd, həm də cüt ədəddir. Misal üçün, n-in yerinə 2 qoysaq, n kvadrat plus 1, misal üçün, n-in yerinə 1 qoysaq, 1-in kvadratı 1, üstə gəlinsin 1, 2 edər. N-in yerinə 2 qoysaq, kvadrat 4, üstə 1 gəlsə 5 edər. Deməli, n kvadrat plus 1 həm tək ədəd, həm də cüt ədəd olacaq. Eyni anda n kvadrat minus 1 də həm tək ədəd, həm də cüt ədəd olacaq. D variantındakı 2n kvadrat ifadəsində n-in yerinə istəsək tək qiymət, istəsək cüt qiymət yazsaq, əmsal cüt ədəd olduğuna görə n kvadratın cüt və ya tək ədəd olmasından asılı olmayaraq, onu 2-yə vursaq, alınmış ədəd cüt ədədə bərabər olacaq. Deməli, doğru variant D deyil. Y variantında 2n kvadrat plus 2 ifadəsinə baxsaq, görərik ki, 2n kvadrat n-in istənilən qiyməti üçün cüt ədəd verir. Cüt ədədin üzərinə cüt gəlsək, həmişə cüt ədəd olacaq. Deməli, Y variantında deyil. Deməli, doğru variant B variantına bərabər olacaq. Nəyə görə? Çünki 2n kvadrat ifadəsi n-in istənilən qiyməti üçün cüt ədəddir. Cüt ədədin üzərinə 3-ü, yəni tək ədəd gəlsək, həmişə tək ədədə bərabər olacaq. Ona görə doğru variant B variantı olacaq. Digər sualımız belədir. Ədədlərinin neçə cütü qarşılıqlı sadə ədədlərdir? Biz bilirik ki, ortaq bölənləri vahidə, yəni 1-ə bərabər olan ədədlərə
qarşılıqlı sadə ədədlər deyilir. Ən kiçik ədədi götürək, 3-ü götürək və görək ki, 3 ilə ortaq böləni 1-ə bərabər olan ədəd hansıdır? 3 ilə 7, 3 ilə 12 təbii ki, qarşılıqlı sadə ola bilməz. Çünki 3 ilə 12-nin ortaq böləni, misal üçün, başqa götürsək, 3-ə də bərabərdir. Deməli, 3 ilə 12-nin ortaq böləni yalnız 1 olmadığına görə, 3 ilə 12 qarşılıqlı sadə ədəd ola bilməz. Götürürük 3-ünə 26-nı. 3-ünə 26-nın ortaq bölənləri 1-ə bərabər olduğuna görə, demək, bunlar qarşılıqlı sadə ədədlərdir. Götürək 3-ünə 78-i. 78 3-ə bölündüyünə görə, deməli 3-ünə 78 qarşılıqlı sadə ədəd ola bilməz. Deməli 3-ünə qarşılıqlı sadə olan 2 dənə ədəd var. Ədədlərdən biri 7, digəri isə 26-dır. Digər ədədə götürək 7-ni və görək 7 ilə ortaq böləni 1-ə bərabər olan ədədlər hansılardır? 7, 12, ortaq böləni 1-dir. 7, 26, ortaq böləni 1-dir. 7, 78, ortaq böləni 1-dir. Deməli, bu ədədlər də qarşılıqlı sadə ədədlər cütünə daxildir. 12-ni götürsək, 12 ilə 26 qarşılıqlı sadə ədəd ola bilməz, çünki hər ikisi 2-yə tam olaraq bölünür. Demək, bunlar qarşılıqlı sadə ədədlər deyil. 12 ilə 78-i götürsək, hər ikisi yenə də görərik ki, 2-yə bölünür. Deməli, 1-dən başqa 2 ədədi bunların ortaq sadə vurğudur. Deməli, bunlar qarşılıqlı sadə ədəd ola bilməz. 26 ilə 78-i də götürsək, hər ikisi 13-ə bölünür, hər ikisi 26-ya bölünür. Deməli, 26 ilə 78 də qarşılıqlı sadə ədədlər cütünə daxil deyil. Yenə də təkrar edirəm, ədədlərin qarşılıqlı sadə ədədlər olması üçün ortaq bölənləri mütləq və mütləq vahidə, yəni 1-ə bərabər olmalı. Əgər 2 ədədin 1-dən başqa digər ortaq qrupu varsa, bu ədədlər qarşılıqlı sadə ədədlər cütünə daxil ola bilməz. Əgər bu cütləri saysaq, görək ki, cütlərin sayı 1, 2, 3, 4, 5 dənədir. Doğru variant D variantı olacaq. Digər sualımız belədir. A natural ədədini 10-a böldükdə, natamam qismətdə C qalıqda 8 alınır. A ədədinin 5-ə bölünməsindən alınan natamam qisməti tapın. Biz bilirik ki, bölünən bərabərdir. Bölən vurulsun, natamam qismət üzərinə gəlinsin qalıq şəklindədir. Yəni, A bərabərdir, 10 vurulsun, C üstə gəlinsin, 8 olar. Bizdən A ədədinin 5-ə bölünməsindən alınan qismət soruşulduğuna görə, 10C üstə gəlinsin 8 ifadəsini 5-ə bölsək, alarıq ki, 10C bölünsün 5, üstə gəlinsin 8 bölünsün 5 olar. 10C-ni 5-ə bölsək, 2C almış olarıq. 8-də 5 bir dəp olar, qalıq isə 3-ə bərabər olar. Deməli, A ədədinin 5-ə bölünməsindən alınan natamam qismət 2C plus 1-ə, qalıq isə 3-ə bərabərdir. Bizdən qismət soruşulduğuna görə doğru variant C variantı olacaq. Digər sualımız belədir. 6 rəqəmli ədədinin 6-ya bölünməsi üçün A-nın mümkün qiymətlərinin cəmini tapın. Dəyərli dinləyicilər, qaydadan bilirik ki, ədədin 6-ya bölünməsi üçün həmin ədəd 2-yə və 3-ə tam olaraq bölünməlidir. Ədədin 2-yə bölünməsi üçün sonuncu rəqəm 0, 2, 4, 6, 8 olmalıdır və eyni zamanda 3-ə bölünməsi üçün rəqəmləri cəmi 3-ə bölünməlidir. Əvvəlcə, ədədin rəqəmləri cəmini tapaq. 5 plus 2 plus 4, üstə gəlinsin 3, üstə gəlinsin 8, üstə gəlinsin A, bölünsün 3. O da bərabərdir. 7, 4, 11, 3, 14, 8, 22, üstə gəlinsin A, bölünsün 3 şəklində olar. Əgər A-nın ala biləcəyi qiymətləri yerində yazsaq, görərik ki, A-nın yerinə 0 yazsaq, 22 edər, 22 3-ə tam olaraq bölünməz, deməli 0 bu şərti ödəmir. A-nın yerinə 2 yazsaq, 24 edər, 24 3-ə tam olaraq bölünər, deməli 2 bu şərti ödəyir. A-nın yerinə 4 yazsaq, 26 3-ə tam olaraq bölünməz, deməli 4 bu şərti ödəmir. A-nın yerinə 6 yazsaq, 28 3-ə tam olaraq bölünməz, deməli bu şərti ödəmir. A-nın yerinə 8 yazsaq, 30 3-ə tam olaraq bölünür. Deməli, verilmiş ədədin 6-ya bölünməsi üçün A-nın ala biləcəyi 2 dənə qiymət var. 2 və 8. Bizdən də qiymətlərin cəmi soruşulduğuna görə 2 plus 8 bərabərdir 10 olar. Doğru variant Y variantı. Digər sualımız belədir. Nisbətini hesablayın. Deməli,
Mövzudan məlumdur ki, iki natural ədədin əkobunun əbubuna olan nisbətinə bu ədədlərin ortaq olmayan sadə vurğularının hasili deyilir. Deməli, əvvəlcə nə edirik? Əvvəlcə verilmiş ədədləri sadə vurğularına ayırırıq. 120 bölü 2, 60 bölü 2, 30 bölü 2, 15 bölü 3, 5 bölü 5, 1. 144 bölü 2, 72 bölü 2, 36 bölü 2, 18 bölü 2, 9 bölü 3, 3 bölü 3, 1. Dedi ki, əkobun əbuba nisbəti ortaq olmayan sadə vurğularının hasilinə bərabərdir. Ortaq olanların üstündən xətt çəkək. Buradan görünür ki, ortaq olmayanlar 144 ədədində 2 və 3 vurğularıdır, 120-də isə 5 vurğudur. Əgər bunların hasilini tapsaq, görək ki, 30-a bərabər olar. Deməli, doğru variant B variant, 30 olacaq. Digər sualımız belədir. Həm 35-ə, həm də 28-ə böldükdə qalıqda 4 alınan ən kiçik çox rəqəmli natural ədədi tapın. Deməli, əgər ədəd həm 35-ə, həm də 28-ə bölünürsə, deməli, bu ədəd 35 və 28-in əkobuna bərabər olacaq. Əvvəlcə, sadə vurğularını ayıraq 5, 7, 7, 1. 28 bölü 2, 14 bölü 2, 7, 7, 1. Əkobun tapılma qaydası biz bilirik ki, iki cürdür. Birinci qayda, ortaq olan sadə vurğular qurulsun, ortaq olmayan sadə vurğular şəklində olmalıdır. Digər qaydamız isə belədir, ən böyük ədəd, yəni 35, vurulsun, kiçiyin böyükdə olmayan sadə vurğu. Olanların üstünə xətt çəkirik, olmayanlar 2 vurulsun, 2-yə bərabərdir, o da bərabərdir 140-a. Qalıq 4 olduğuna görə 140-ın üzərinə 4 gəlsə, 144-ü almış olarıq. Deməli, doğru variant, Y variant, 144 olacaq. Digər sualımız belədir. Ədədin 8-ə bölünməsindən alınan qalıq 6-dır. Bu ədədin 4-ə bölünməsindən alınan qalığı tapın. Dəyərli dinləyicilər, bunu mən sizə 2 üsulla izah eləyəcəm. Birinci üsulumuz belədir. Tutaq ki, ədədimiz A-dır. 8-ə bölünməsindən alınan natimam qismət X olsun, qalıq isə 6. Biz bilirik ki, bölünən bərabərdir. Bölən vurulsun, natimam qismət üstə gəlinsin, qalıq şəklindədir. Bərabərdir 8x plus 6-ya. Əgər bu ədədi, yəni 8x plus 6 ədədini 4-ə bölsək, onda olar ki, 8x plus 6 bölünsün 4 şəklində olar. 8x-i 4-ə bölsək, 2x almış olarıq. 6-nı 4-ə bölsək, 1, qalıq isə 2 almış olarıq. Deməli, qalığımız 2-yə bərabər olacaq. İkinci sual belədir. Tutaq ki, natamam qismət vahidə bərabərdir. Onda ən kiçik ədəd olacaq 8 vur 1, üstə gəlinsin 6. Bərabərdir 14. 14-ü 4-ə bölsək, 3 dəfə 12, qalıq 2 olacaq. Üçüncü qayda belədir. Qalıq neçəyə bərabərdirsə, yəni 6-ya bərabərdir, həmin qalığı bölünənə bölürük, yəni 4-ə bölürük. 6-da 4, bir dəfə qalıq 2 olacaq. Deməli, hər 3 halda göründü ki, həmin ədədin 4-ə bölünməsindən alınan qalıq 2-yə bərabər olacaq. Doğru variant B variant. Digər sualımız belədir. Böləni 4 dəfə artırdıqda bölünəni necə dəyişmək lazımdır ki, qismət 4 dəfə artsın. Tutaq ki, bölünən A-dır, bölən B-dir, qismət isə C-dir. Onda A bərabərdir, B vurulsun, C olar. Qismət soruşulduğuna görə buradan C bərabərdir, A bölünsün, B almış olarıq. İndi isə keçirik misalın şərtinə. Misalın şərtinə deyilir ki, böləni 4 dəfə artırdıqda. Bölən burada B-yə bərabərdir. Deməli, əgər 4B olsa, artırdıqda böləni necə dəyişmək lazımdır ki, qismət 4 dəfə artsın. Qismət buradan görünür ki, C-yə bərabərdir. Vurulsun 4C. A-mız da bərabərdir. Deməli, 16 BC şəklində olar. Buradan C bərabərdir. A bölünsün, 16 B almış olaraq. Birinci halda gördük ki, C-miz A bölünsün, B-yə bərabərdir. Şərtləri qəbul etdikdən sonra, ikinci halda gördük ki, C-miz A bölünsün, 16 B-yə bərabərdir. 16 burada məxrəzdə olduğuna görə, deməli,
böləni, bölünəni nə etmək lazımdır? 16 dəfə azaltmaq lazımdır. Deməli, doğru variant 16 dəfə azaltmaq. Digər sualımız belədir. Böləni 4 dəfə artırdıqda bölünəni necə dəyişmək lazımdır ki, qismət 4 dəfə artsın? Tutaq ki, A bölünən, B bölən, C isə qismətdir. Məlumdur ki, bölünən bərabərdir, bölən vurulsun qismət şəklindədir. Yəni, A bərabərdir, B vurulsun C-yə. Misalın şərtinə görə, bölən 4 dəfə artırılıb. Yəni, olacaq 4B. Vurulsun. Qismət isə 4 dəfə artsın. Yəni, 4C. Onda A-mız bərabər olacaq. 4B vurulsun 4C. Yəni, 16BC şəklində olacaq. Əvvəlcədən, məlumdur ki, A-mız B vur C-yə, yəni BC-yə bərabərdir. Digər halda isə aldıq ki, A-mız 16BC-yə bərabərdir. Buradan görünür ki, deməli, bölünən 16 dəfə artar. Doğru variant B variantı olacaq. Digər sualımız belədir. Bölünəni 18 dəfə artırdıqda böləni necə dəyişmək lazımdır ki, qismət 3 dəfə artsın? Yenə də eyni qayda ilə A bərabərdir B vurulsun C şəklində olsun. A bölünən, B bölən, C isə qismət. Bizdən bölən soruşulur. Buradan B bərabərdir A bölünsün C olar. Əgər şərtləri bu ifadədə nəzərə alsaq, ondalar ki, 18A bərabərdir B vurulsun, qismət 3 dəfə artsın, yəni 3C. Buradan B bərabərdir 18A bölünsün 3C şəklində olar. Əgər 3 ilə 18-i qısar etsə 6 almış olarıq, o da bərabərdir 6A bölünsün C şəklində olar. O da bərabərdir 6 vurulsun A bölünsün C-yə. Birinci halda aldıq ki, B-miz A bölünsün C-yə bərabərdir. Şərtlər qəbul olunandan sonra aldıq ki, B-miz 6 vurulsun A bölünsün C-yə bərabərdir. Buradan görünür ki, B-miz 6 dəfə artar. Doğru variant C variantı olacaq. Digər sualımız belədir. 123 oğlan və 82 qız idman yarışlarında tərkibləri eyni olan komandalarda iştirak edirlər. Hər komandada neçə oğlan var? Bunun üçün nə edirik? Bunun üçün hər bir sayı sadə vurqlarına ayırırıq. 3-ə bölsək 41, 41 sadə də olduğuna görə 41-ə bölünür, bölünsün 1. 82, bölünsün 2, 41, 41, 1. Dəyərli dinləyicilər, sadə vurqlara ayırdıqdan sonra görürük ki, hər iki ədəddə ortaq sadə vurq, yəni əbob, 41-ə bərabərdir. Yadda saxlamaq lazımdır ki, bu tip misallarda ortaq sadə vurq və ya ortaq sadə vurqların hasili, deməli, komandaların sayına bərabər olacaq. Deməli, 41 komanda var və hər komandada 2 qız, 3 oğlan şagirdi iştirak edir. Bizdən də hər komandada neçə oğlan olduğu soruşulduğuna görə yazırıq ki, hər komandada 3 oğlan şagirdi var. Doğru variant D variantı. Əgər qız soruşulsaydı, yəni qız şagirdlərinin sayı soruşulsaydı, onda cavab da 2 olardı. Əgər soruşulsaydı ki, komandada neçə şagird var və yaxud neçə idmançı var, onda 2-nin üzərinə 3 gələcəkdi, eləyəcəkdi 5. Onda bu zaman doğru variant C variantı olacaqdır. Digər sualımız belədir. 3 ardıcıl tək natural ədədin cəmi 81-dir. Bu ədədlərdən ən böyüyünü tapın. Dəyərli dinləyicilər, bunu mən sizə 2 üsulla izah edəcəm. Birinci üsulumuz belədir. Məlumdur ki, istənilən 3 ardıcıl tək natural ədədin cəmi həmişə, deməli, 3-ə bölünür və alınmış qismət ortancıl ədədə bərabər olur. 3 ardıcıl tək natural ədədin cəmi 81, deməli, 3-ə bölsək, bölünsün 3, bərabərdir. 27 almış olarıq. Ortancıl ədədimiz, deməli, 27 olacaq. 2 vaik kiçik ədəd 29, 2 vaik kiçik ədəd böyük ədəd 29, 2 vaik kiçik ədədimiz isə 25 olacaq. Bizdən də bu ədədlərdən ən böyük soruşulduğuna görə, deməli, cavabımız 29-a bərabər olacaq. Doğru variant A variantı 29 olar. Bu oldu birinci sual. İndi isə bu misalı ikinci sualla izah edəcəm sizə. İkinci sualımız belədir ki, biz bilirik ki, ardıcıl tək natural ədədlər və ardıcıl cüt natural ədədlər ya 2 vahid artır, ya 2 vahid azalır. Tutaq ki,
kiçik ədəd x-dir. Digər olsun x plus 2, üçüncüsü isə olsun x plus 4. Misalın şərtinə görə bunların cəmi bərabərdir 81 olacaq. 3x üstə gələnin 6 bərabərdir 81-ə, 3x bərabərdir 75, x bərabərdir 25 almış olaraq. Əgər x-lərin yerinə 25 yazsaq, demək birinci ədəd 25, ikinci ədəd 27, üçüncü ədədimiz isə 29 olacaq. Ən böyük buradan görürük ki, 29-a bərabərdir. Digər sualımız belədir. 3 ardıcıl cüt natural ədədin cəmi 78-dir. Bu ədədlərdən ən kiçiyini tapın. Yenə də eyni qaydanı tətbiq edirik. Birinci sualımız belədir. Deməli, 78-i bölürük 3-ə, alırıq ki, 26-ya bərabərdir. Deməli, ortancıl ədəd 26 olacaq. 2 vahid kiçik 24, 2 vahid böyük isə 28 olacaq. Bizdən ən kiçik soruşulduğuna görə görərik ki, bu ədədlərdən ən kiçiyi 24-ə bərabərdir. Doğru variant D variantı 24 olacaq. İkinci suluna yazsaq, deyərək ki, birinci x olsun, ikinci x plus 2, üçüncü isə x plus 4. Bunların cəmi x plus 4 bərabərdir 78 olar. Buradan 3x üstə gəlinsin 6 bərabərdir 78-ə, 3x bərabərdir 72, x bərabərdir 24-ə. Əgər x-lərin yerinə 24 yazsaq, 24, 26, 28 almış olar. Yenə də eyni qaydanla görərik ki, ən kiçiyi 24-ə bərabər olacaq. Digər sualımız belədir. Bölünəni 5 dəfə artırdıq da, bölünəni necə dəyişmək lazımdır ki, qismət 3 dəfə azalsın. Eyni qaydanın bölünən, bölən və qismət. Yəni, A bərabərdir, B vurulsun S-yə. Bizdən bölən soruşulduğuna görə B-ni tapırıq, A bölünsün, S olar. Bölünəni 5 dəfə artırdıq da, 5A bərabərdir. Bölünəni, yəni B-ni olduğu kimi yazırıq, qismət 3 dəfə azalsın. Yəni, C bölünsün 3-ə. Əgər hər tərəfi 3-ə vursaq, 15A bərabərdir, B vurulsun, S olar. Buradan B bərabərdir, 15A bölünsün, S, o da bərabərdir, 15 vurulsun, A bölünsün, S-ni almış olarıq. İlk halda gördük ki, B-miz A bölünsün, S-yə bərabərdir. Verilmiş şərtləri nəzərə aldıq deyirsə, görürük ki, B-miz 15 vurulsun, A bölünsün, S-yə bərabərdir. Deməli, ikinci B, birinci B-dən 15 dəfə çox olar. Deməli, 15 dəfə artırmaq lazımdır. Doğru variant, Y variantı 15 dəfə artırmaq. Digər sualımız belədir. 5 rəqəmli ədədi 3-ə tam bölünür. A plus B cəmi hansı ədəd ola bilməz? Biz bilirik ki, ədədin 3-ə bölünməsi üçün rəqəmlər cəmi 3-ə bölünməlidir. Demək, bu qaydanı tətbiq etsək, 4 plus A plus 5 plus B plus 7 bölünsün, 3 olmalıdır. 9, 7, 16 üstə gəlinsin A plus B bölünsün, 3. Əgər A plus B-nin yerinə 17 yazsaq, 16 plus 17, 33 bölü 3, 11 olar. Deməli, A plus B cəmi 17 ola bilər. Əgər A plus B-nin yerinə 11 yazsaq, 27 bölü 3, 9, deməli, doğru olar. 8 yazsaq, 24, 3-ə tam bölünər, deməli, bu da ola bilər. 2 yazsaq, 18 bölü 3. Tamamilə doğrudur. Əgər A plus B-nin yerinə 9 yazsaq, 16 plus 9, 25, 3-ə tam bölünmədiyinə görə, deməli 9 A plus B cəminə bərabər ola bilməz. Doğru variant A variantı. Digər sualımız belədir. 16-ya, 25-ə və 30-a böldükdə qalıqda 1 alınan ən kiçik çox rəqəmli natural ədədi tapın. Deməli, ən kiçik ədəd tapmaq üçün tapırıq əkop 16, 25 və 30. Üstə gəlinsin, qalıq 1. Əvvəlcə, sadə vurğularını ayıraq. 2-ə bölsək 8, 2-ə bölsək 4, 2-ə bölsək 2, 2-ə bölsək 1 edər. 25 böl 5, 5 böl 5, 1. 30 böl 2, 15 böl 3, 5, 5, 1. Bərabərdir. Deməli, ədədlərdən ən böyünü götürürük, yəni 30-u götürürük, vurulsun. Kiçik ədədlərin böyükdə olmayan sadə vuruna. 5, 30-da olduğuna görə, deməli, ortaqdır. Bu 5 isə 30-da yoxdur. Vurulsun, 5 yazırıq. 2,
bu 30'da olduğuna görə bu yazılmır. 3 dənə 2 isə 30'da olmadığına görə 2 vur 2 vur 2 yazırıq. Müstəqənəsin 1 bərabərdir. 150 2-yə vursaq 300, 2-yə vursaq 600, 2-yə vursaq 1200, üstəqənəsin 1 bərabərdir 1201 almış olaraq. Deməli 16-ya, 25-ə və 30-a böldükdə qalıqda 1 alınan ən kiçik çox rəqəmli ədəd 1201-ə bərabərdir. Doğru variant E variantı olacaq. Digər sualımız belədir. 5 rəqəmli ədədini 5-ə böldükdə qalıqda 4 alınır. Həmin ədədin 18-ə tam bölündüyünü bilərək x vur y hasilini tapın. Dəyərli dinləyicilər, biz 5-ə bölünmədən alınan qaydaları bilirik. 5-ə bölünmədən alınan 2 müxtəlif qayda növü var. Birinci qayda belədir ki, əgər verilmiş ədədin sonuncu rəqəmi 5-dən kiçikdirsə, bu ədədin 5-ə bölünməsindən alınan qalıq sonuncu rəqəmə bərabər olmalıdır. Deməli, y bərabərdir 4 ola bilər. Əgər sonuncu rəqəm 5-dən böyükdürsə, deməli, bu ədədin 5-ə bölünməsindən alınan qalıq sonuncu rəqəmlə 5-in fərqinə bərabərdir. Əgər y 9 olsa, 9-dan 5 çıxsaq 4 alınır. Deməli, y 9 ola bilər. Keçirik ikinci şərtə. Ədədin 18-də tam bölündüyünü bilərək şərtinə. Ədəd 18-də bölünürsə, həmin ədəd 2-yə və 9-a bölünməlidir. Ədədin 2-yə bölünməsi üçün sonuncu rəqəm cüt olmalıdır. Deməli, y-in 9 qiyməti ikinci şərti ödəmir. Deməli, y bərabərdir 4 olmalıdır. 9-a bölünməsi üçün rəqəmləri cəmi 9-a bölünməlidir. Rəqəmləri cəmini tapsaq, 7 plus x plus 2 plus 3 üstə gəlinsin y, yəni 4, y 4 tapdıq, bölünsün 9 olar. O da bərabərdir 9, 12, 4, 16 plus x bölünsün 9 olar. Əgər x-in yerinə 2 yazsaq, görərik ki, 18 bölünsün 9 tam ədədə bərabər olar. Yəni, həmin ədəd 9-a tam olaraq bölər. Deməli, bu misalın şərtinin doğru olması üçün x bərabərdir 2, y bərabərdir 4 olmalıdır. Bizdən də x vur y hasili soruşulduğuna görə yazırıq x vur y bərabərdir 2 vur 4 bərabərdir 8 olar. Deməli, doğru variant A variantı 8 olacaq. Digər sualımız belədir. İfadələri natural ədədlər olarsa, n-in ən kiçik qiymətinin rəqəmləri cəmini tapın. Misaldan görünür ki, ifadələrin natural ədəd olması üçün, deməli, n həm 6-ya, həm 8-ə, həm 9-a tam olaraq bölünməlidir. Bizdən ən kiçik qiymət soruşulduğuna görə tapırıq əkop 6, 8, 9. Buradan görünür ki, 6-ya, 8-ə və 9-a bölünən ən kiçik ədəd 72-dir. Bizdən rəqəmləri cəmi soruşulduğuna görə 7 plus 2 bərabərdir 9 olar. Deməli, doğru variant Y variant, yəni 9-da bərabər olacaq. Digər sualımız belədir. Əkop 36-64 bölünsün əbob 36-64 nisbətini tapın. Deməli, biz bilirik ki, əkop AB-nin əbob AB-yə nisbəti bu ədədlərin ortaq olmayan sadə ruxların hasilinə bərabərdir. Bu da məlum olduğu kimi Azərbaycan dilində bizə məlum olan kiçik C hərfi ilə işarə olunur. Əvvəlcə, verilmiş ədədləri sadə ruxlarına ayıraq. İki ayırsaq 32, iki ayırsaq 16, iki ayırsaq 8, iki ayırsaq 4, iki ayırsaq 2, 2, 1. Deməli, ortaq olmayan sadə ruxların hasilini tapdığımıza görə ortaqların üstündən xətt çəkirik. Ortaq olmayanlar. Deməli, 3 vurulsun 3, vurulsun 4 dənə 2. Bərabərdir. 9, bu da 16. Əgər 9-u 16-ya vursaq, 144-ü almış olarıq. Doğru variant A variantına, yəni 144-ə bərabər olacaq. Digər sualımız belədir. Bir nöqtədən iki müxtəlif çevrə üzrə iki nöqtə eyni zamanda hərəkətə başlayır. Birinci nöqtə çıxış nöqtəsindən hər 50 saniyədən bir, ikincisi isə hər 60 saniyədən bir qayıdır. Hansı ən qısa müddətdə onlar çıxdıqları nöqtədə görüşər? Ən qısa məsafə soruşulduğuna görə tapırıq. Əkop 50-60. O da bərabərdir 300 saniyə. Deməli, onlar... Deməli, hər 300 saniyədən bir, yəni bir dəqiqəmiz
1 dəqiqəmiz 60 saniyə bərabər olduğu nəzərə alsaq, 360-ə bölsək 5 dəqiqə düşər. Deməli 5 dəqiqədən 1 və ya 300 saniyədən 1 onlar deməli bir nöqtədə görüşəcəklər. Doğru variant B variantı 300 saniyə olacaq. Digər sualımız belədir. 2 natural ədədin cəmi 465-dir. Onlardan birinin axırıncı rəqəmi 3-dür. Əgər bu rəqəmi pozsaq, ikinci ədəd alınar. Bu ədədlərin fərqini tapın. Dəyərli dinləyicilər, məlumdur ki, 2 rəqəmli ədədlərin cəmi ən çoxu 99 plus 99 bərabərdir 198 olar. Lakin 2 natural ədədin cəmi 465-dir. Əgər 2 natural ədədin cəmi 465-dirsə, deməli ədədlərdən biri mütləq 3 rəqəmli ədəd olmalıdır. Tutaq ki, ədədlərdən biri A, B, 3-dür. Əgər bu rəqəmi pozsaq, yəni 3-ü pozsaq, onda A, B ədədini almış olarıq. Misalın şərtinə görə, bunların cəmi bərabərdir 465 olar. Bu tip misalları mən sizlərə kurikulum dərslərində izah etmişdim. Bunu mən sizlərə 2 üsulla izah edəcəm. Birinci üsulumuz belədir. AB3 üzərində xətt, üstə gəlinsin AB üzərində xətt. 465. Buradan görünür ki, 3-ün üzərinə B gəldikdə 5-ə bərabər olar. Deməli, B-miz 2-dir. Əgər B-lərin yerinə 2 yazsaq, görərik ki, 2 plus A 6-ya bərabərdir. Deməli, A-mız 4-ə bərabər olacaq. Deməli, şərtə görə A-mız 4, B-miz 2 olmalıdır. Deməli, ədədlərdən biri 423, digəri isə 42-ə bərabərdir. Bizdən də bunların fərqi soruşulduğuna görə alaraq ki, 381 olar. Doğru variant C variantı 381 olacaq. İndi bu misalı mən sizlərə ikinci üsulla həll edəcəm. Biz bilirik ki, ABC üzərində xətt bərabərdir 10 vurulsun AB üzərində xətt üstə gəlinsin C şəklindədir. Burada, deməli, C-miz 3-ə bərabərdir. Çünki C burada sonuncu rəqəmdir, burada da sonuncu rəqəmdir. Deməli, AB3-ü yazırıq 10 vurulsun AB üzərində xətt üstə gəlinsin 3 şəklində, üstə gəlinsin AB üzərində xətt bərabərdir 465-ə. 10 AB ilə AB-ni toplasaq 11 AB almış olarıq. 11 AB üzərində xətt bərabərdir 465 çıx 3. 11 AB üzərində xətt bərabərdir 462. Buradan AB üzərində xətt bərabərdir 462 bölünsün 11. AB üzərində xətt bərabərdir 42 almış olaraq. Deməli, 2 rəqəmli ədəd 42-yə bərabərdir. Digəri AB 3 olduğuna görə, onda digər ədədimiz olacaq 423. Əgər bunları çıxsaq, 381 almış olaraq. Deməli, yenə də cavabımız 381-ə bərabərdir. Digər sualımız belədir. Məktəblilərə əvvəlcə hər cərgədə 9 nəfər, sonra isə hər cərgədə 15 nəfər olmaqla sıraya düzdülər. Məktəblilərin sayı 120-dən çox və 150-dən az olarsa onların sayını tapın. Əvvəlcə, deməli, nəfərlərin sayına biz nə edirik? Əkop tapıraq. Yəni, elə bir ədəd tapmalıyıq ki, həmin ədəd həm 9-a bölünsün, həm də 15-ə bölünsün. Deməli, əkob 9-15. Əkob 9-15. Bunu yazırıq 3 vurulsun 3 şəklində, bunu yazırıq 3 vurulsun 5 şəklində. Ən böyük ədəd 15 vurulsun kiçiyin böyükdə olmayan, yəni 3 bərabərdir 45-ə. Deməli, Ən azı burada olacaq 45, nə olacaq? Cərgə. 45 cərgə. Əgər idmançıların sayının, məktəblilərin sayının 120-dən çox, 150-dən az olduğunu nəzərə yetirsək, görərik ki, 120 ilə 150 arasındakı ədədlərdən yalnız bir ədəd, yəni 135 ədədi 45-ə tam olaraq bölünər. Deməli, məktəblilərin sayı bərabər olacaq 135-ə. Doğru variant B variantı olacaq. Digər sualımız belədir. X cüt, Y tək ədəddir. İfadələrdən hansının qiyməti cüt ədəddir? Tutaq ki, X cütdür, Y təkdir. Cütdən təki çıxdıqda hər zaman tək ədəd almış olarıq. Təkin kvadratı tək olar. Cütün üzərinə tək gəlsək, tək edər. 3-ə vursaq, tək edər. Y tək ədəddir, 3-ə vursaq, tək edər. C
cütlə cəmi tək edər. Deməli, bu variantlar getdi. Cütlə təkin cəmi tək edər, kvadrat tək edə olar. Deməli, bu da getdi. X cüt ədəddir, kvadrat cüt edər, 5-ə vursaq cüt olar. Y tək ədəddir, kvadrat tək olar, cütə vursaq cüt olar. Məlumdur ki, cüt ədədlə cüt ədəd topladıqda cüt ədəd almış olarıq. Deməli, doğru variant D variantı 5x² + 2y² olacaq.